gidecek, neçə gün çəkəcək. Qısa bunlar haqqında məlumat verək. Ondan sonra keçid edərik əsas hissəmizə. Deməli, təlimlərimiz 10 görüşü əhatə eləməsi nəzərdə tutulub və əsasən biznes proseslər və ümumiyyətlə biznesdə avtomatlaşdırmanın əhəmiyyəti kimi mövzulara toxunacağıq. Nəzəri hissələrdən o qədər də çox bol danışmayacağıq. Əsasən praktiki hissələrin üzərində fokuslanacağıq. Bu da bizim biliklərimizin daha dərinə, belə deyək, işləməsinə təsir göstərəcək. Mən üzr istəyirəm, özümü təqdim etmədim. Rəşid Bayramlı, Planet şirkətindən prospekt layihəsinin menedjeri. Ümumiyyətlə, Planet şirkəti nə işlə məşğuldur və ümumiyyətlə prospekt layihəsi nə layihəsidir və bu layihə üzrə proqram təminat operatoru və menedjer dedikdə nə nəzərdə tutulur? Onlar haqqında qısa bir məlumat bölüşək sizinlə. Mən ekranı paylaşacağım. Zəhmət olmasa, görünürsə yoldaşlardan biri məlumat verərdi ki, ekran görünür, əmin olardıq bizə. Görünür ekran? Görünür canım işte. Okey, əla. Belə, Pranet şirkəti IT sahəsində fəaliyyət göstərən bir şirkətdir. 18 ildir biz bu sahədə fəaliyyət göstəririk. Əsasən solution, həllər təklif edir. Bu çağrı mərkəzidir, insan resurslarının idarə olması təminatlıdır, elektron sənəd dövriyyəsidir, bu kimi həllərdir. Yəni həll dediyimiz nədir? Həmin istiqamətləri avtomatlaşdıran və onların daha da sürətli icra olunmasını, oradakı proseslərin daha da sürətlənməsini və iş yükünü azaldan təminatlardan gedir söhbət. Əlbəttə ki, 103, 113 xidmətləri ki var, biz zəng vururuq. Həmin xidmətlər bizim şirkətin məhsuludur, o zəng operator sisteminin qurulması, insan resursları və s. kimi. Və bir də prospekt layihəmiz var, hansı ki, indi sizlərin təliminə qoşulduğunuz, hansı ki, onu öyrənəcək və biznes prosesləri həmin proqram təminatı üzərində öyrənəcək. Bu layihə isə əsasən kiçik orta biznesləri əhatə edən bir layihədir. Ona keçməzdən öncə ümumi bir neçə nəzəri bilgilərin üzərindən keçmək istərdim və ondan sonra isə keçərik artıq proqram təminatına. Bu bizim təlim mövzumuzdur. Yekunda bu məlumatlar qrupda bölüşüləcək təlim bitdikdən sonra. 12, normalda 12 dərsi əhatə eləyir, amma biz bu dəfə biraz sürətli şəkildə keçməyi planlamışıq ki, 10 dərsdə biz tamamlayaq təlimimizi. Demək, ilk 3 dərsi, yəni bu gün 10 dəqiqə biz sərf edəcəyik biznes modellərə, B2B, Smart, SWOT, hədəflər, Pareto, KPI və emosional zəkaya. Ondan sonra isə praktiki olaraq Prospect Cloud ERP biznes idarə etmə təminatının köklənməsinə keçid edəcəyik. Ümumiyyətlə, biznes model nədir? Yəni, bizneslər özləri xidmət göstərdikləri fəaliyyətlərinə görə bir sıra modellərə bölünürlər. Əslində, bu modellər çoxdur. Burada gördüyünüz kimi kombinasiyalar çoxdur. Amma bizi əsasən maraqlı olan da ümumiyyətlə Prospect Cloud ERP təminatı əsasən iki model üzərində fokuslanır. Ümumiyyətlə, bu nədir? C2C nə deməkdir? Yəni, ingiliscəsindən görünür ki, consumer to consumer, yəni müştəridən müştəriyə olan münasibətlərdir. Yəni, bu Lalafo, Tapaz kimi saytlardır ki, istənilən şəxs öz məhsullarını orada sata bilər. Yəni, burada axın müştəridən müştəriyədir. Var C2B, müştəridən biznesə, B2C və B2B. Bizim fokus edəcəyimiz bu ikisidir, B2C və B2B modellərdir. Business to consumer, yəni biznesdən müştəriyə. Bunu biz necə əsaslandırırıq? Bu, əsasən biz gedirik deyək ki, hər hansı bir supermarketə, oradan məhsul alırıq. Onun məhsulu birbaşa istehlakçıya yönəlikdirsə, o artıq həmin biznes, yəni düşünün siz bir biznes fəaliyyəti ilə məşğulsunuz və sizin məhsul birbaşa istehlakçıya yönəlikdir, çörək satırsınız. Buradakı münasibətlər business to consumer olur, istehlakçıya yönümlü. Bir də var B2B, business to business. O nədir? Sizin fəaliyyət göstərdiyiniz biznes, onu sizin istehsal etdiyiniz məhsul bizneslər üçün keçərlidir. Yəni, deyək ki, bizim segmentə baxsaq, proqram təminatı. Heç bir evdar xanım proqram təminatı istifadə etmir, xüsusilə də biznesin idarə edilməsi ilə bağlı. Demək, bizim məhsul nədir? Bizneslərdən biznesə satış edirik biz. Və digər burada bölmələr var, C2G var, bu government deməkdir, yəni dövlət, hökumət deməkdir. Burada səs vermə və s. ki məsələləri göstərə bilərik. B2G var, biznesdən dövlətə, bizim misal üçün Səhiyyə Nazirliyinə satış etdiyimiz proqram təminatları
B2G'dir. Biz biznes olarak dövlətə satmışıq. G2G dövlətlər arası münasibətlərdir. G2B dövlətdən biznesə olan münasibətdir. Ola bilsin ki, hər hansı bir dotasiya olsun və yaxud da ki, subsidiyalar verilsin. Ümumiyyətlə, vergi münasibətləri özü G2B sayılır. G2C var, dövlətlə istehlakçılar arasındakı münasibətdir. Bu da əsasən, belə deyək, sosial yardımlar və dövlətin vətəndaşlarına göstərdiyi xidmətləri bura aid etmiyorlar. Amma bizim indi fokus edəcəyimiz və xüsusən də ümumiyyətlə, biznes və maraqlı şəxslərin fokus etdiyi iki modeldir, B2C və B2B. Bunların üzərində çox qalmayacaq, sadəcə mən ümumi məlumatlar vermək istəyirəm. Bəlkə bəzilərinizə tanışdır, bəziləriniz üçün yeni olacaq, amma tanış olanlar üçün də əlbəttə ki, təkrar olmasında bir fayda var. B2B və B2C biznes modellərində fərqlənmələr çoxdur. Yəni, zaten adından bəllidir. Birinin müştərisi biznesdir, birinin müştərisi sadəcə istehlakçılardır. Bunların marketing strategiyası və s. ki, məsələlərdə də bu fərqlənir. Misal olaraq, baxaq B2B yönüblü, yəni müştəriləri biznes olan bizneslər. Onlarda marketing strategiyası əsasən informativ kontentlərdən ibarət olur, yəni məlumat xarakterli olur. Kütlə daha kiçik olur. Təsəvvür edin, 10 milyon əhali. Çünki nəzərə alsaq ki, hər bir biznesin belə deyək, sahibi, hər bir sahibkar özü də bir istehlakçıdır. Yəni sahibkarlar özləri də çörək yeyirlər, deyək ki, hər hansı bir istehlak malları alırlar. Ona görə onlar hər ikisində iştirak edirlər. Amma B2B-də belə deyil. Yəni B2B-də yalnız biznesləri biz nəzərə alırıq. Ona görə də onların hədəf kütləsi daha az olur. Burada əsasən e-mail və retargetingdən daha çox istifadə olunur. Amma bu biz digər tərəfə baxsaq, B2C üçün B2C-də görürük əyləncəli kontentlərdir. Target daha böyükdür və əsasən sosial mediadan istifadə olunur. Və bu da bu ikisi arasında fərqlərdən fərq deməkdir. Yoldaşlar, sual olduğu təqdirdə burada ünvanlaya bilərsiniz. Yəni bu hissədə yekunu gözləməyək, chat bölməsinə yaza bilərsiniz, əl qaldıra bilərsiniz, burada işarə var. Amma digər hissəyə keçdikdə yekunda biz sizin sualları alacağıq, oradan davam edəcəyik. Smart hədəflər mövzumuz var. Əslində bunlar hamısı, mən sizə söyləyim ki, ayrıca bir təlimin mövzusudur və bununla bağlı bizim təlimlərimiz dəfələrlə olub. Bu artıq qrupun adından da siz bilirsiniz ki, 5-ci təlimdir sırf bu istiqamətdə. Bizim soyuq zənglər təlimimiz var, bizim etirazlarla iş təlimimiz var, emosional zəka və s. və axır kimi. İndi inşallah kimlər üçünsə maraqlı olarsa, növbəti təlimlərdə də iştirak etmək şansı yaradarıq onlar üçün. Smart hədəflər nədir? Smart hədəflər, ümumiyyətlə, istər şəxsi həyatımızda olsun, istər biznes baxımından olsun, insan ömrü boyu hədəflər qarşısına qoyaraq həyatını davam etdirir. Yəni, istər kiçik hədəflər olsun, istər böyük hədəflər olsun. Yəni, arzu ilə hədəf arasında fərq var. Yəni, mən çox şey arzu edə bilərəm, amma mənim hədəflərim fərqlidir. Və əlbəttə ki, arzulara çatmaq üçün də hədəflər təyin etmək. Amma bizim o hədəfə çatmağımızı, o hədəfi reallaşdırmağımızı bizə məlumat verən bir neçə konsepsiyalar var. Yəni, bizim hədəf bu reqlamentə, bu ardıcıllığa, bu konsepsiyalara uyğun olmalıdır ki, o hədəf anlayışını özündə əks etdirsin. Misal üçün, bu smart hədəf, yəni bunun ingilis dilindəki smart sözü ilə heç bir əlaqəsi yoxdur. Sadəcə olaraq düzülüşü, o sözlərin baş hərflərinin düzülüşünə görə belədir. Smart hədəf nədir? Birinci S hərfi, spesifik. Yəni sizin hədəfləriniz xüsusi olmalıdır, spesifik xarakterli olmalıdır, fərqlənməlidir. İkinci hədəfimiz M, measurable. Measurable odur ki, ölçülə bilən olmalıdır. Yəni, ölçülə bilməyən istənilən prosesi biz idarə edə bilmərik. Azdır, çoxdur, anlayışı biznesdə keçərli deyil, hədəflərdə keçərli deyil. Faktik olaraq nəticələri biz ölçməliyik. Və ölçü bizə nəyə göstərir? Hədəfə çatıb çatmadığımız. Mən misal üçün qarşıma hədəf qoyuram ki, deyək ki, 100 addım getməliyəm, 500 metr irəli getməliyəm. Amma əgər mən onu ölçmürəmsə, yolun ortasında mən baxa bilmirəmsə ki, neçə metr gəlmişəm, artıq bu hədəf olmaqdan çıxır. Çünki bəlkə 500 metri keçmişəm. Bəlkə hələ çox var çatmağıma. Ona görə bizim hədəflər M hərfinə uyğun measurable olmalıdır. Achievable var, əldə oluna bilən olmasıdır. Marketing, iqtisadiyyat oxuyanlar ümumiyyətlə smart hədəflər mövzusunu bilirlər bəlkə də. Yəni bizim hədəflərimiz elə şəkildə olmalıdır ki, onları biz əldə edə bilək. Əgər əldə oluna bilməyən bir hədəfdirsə,
onda bu artıq hədəf olmaqdan çıxır. Sadəcə istəkdir, arzudur. Nəyə görə? Misal üçün düşünək, indiki düzdür, son dönəmlərdə Marsda torpaq almaq məsələsi də artıq bir 5 ilə 10 ilə bəlkə də çıxacaq, amma deyək ki, biz başqa bir planetdəyik. Yupiterdə torpaq almaq mənim hədəfimdir. Söyləyə bilərikmi? Arzu olaraq söyləyə bilərik. İstək olaraq söyləyə bilərik. Amma bu hədəf ola bilməz. Çünki realistik deyil. Yəni əldə oluna bilmə imkanı yoxdur. Ona görə də bu hədəf olmaqdan çıxır. Yəni nə qədər çalışsaq da bunu həyata keçirə bilmərik. Relevant uyğunluq təşkil etməlidir. Mənim bir hədəfim digər hədəflərimə zidd olmamalıdır. Mən həm deyək ki, mental dəyərlərimə, dini dəyərlərimə çox sadiq biriyəm, amma içki, spirtli içki istehsal edəcək bir müəssisə qurmaq niyyətindəyəm. Bu artıq mənim digər hədəflərimi, mental dəyərlərimin qorunması, dini dəyərlərimin qorunması hədəfimi göz altına almış olur. Ona görə bu artıq bu da hədəf olmaqdan çıxır. Bir də time bound məsələsi, hansı ki, bu da belə deyək də zaman əsaslı olmalıdır. Yəni mən 100 metr qaçacağam. Burada 100 metr qaçmaq realdır, ölçülə bilir, 100 metr spesifikdir, uyğundur. Yəni mən həm qaçacağam, həm də sağlam olacağam, relevant uyğunluq təşkil edir. Amma zaman müəyyən etməmişəm, nə qədər müddətdə qaçacağam onu, neçə dəqiqəyə qaçacağam, neçə saniyəyə qaçacağam, bir saatamı gedəcəm. Bu yoxdursa, yenə də bu artıq hədəf olmaqdan çıxır. Və bizim digər nəzəri isə SWOT təhlildir. SWOT-la da tanışsınız. Bu istənilən istər şəxslər özlərinə, istər bizneslərinə, istənilən fəaliyyətə biz SWOT-u tətbiq edə bilərik. Burada da yenə baş hərflər sadəcə oxşardır və ona oxşar eynidiyinə görə SWOT adlandırılır. Strengths güclü tərəflər, weakness zəif tərəflərimiz, opportunities və threats yəni ki, bizim güclü tərəflərimiz nədir? Bizim zəif tərəflərimiz nədir? Onu bir özümüzü bir analiz edirik burada və yaxud biznesimizi analiz edirik. Bizim üçün fürsətlər nələr ola bilər və bizi təhlükə ata biləcək hansı amillər ola bilər. Bunların müəyyən olması o demək deyil ki, yəni biz artıq zəif tərəflərimizi müəyyən edirik və onlardan qorxmağa başlamalıyıq. Təhlükələri görürük və onlardan qaçmağa başlamalıyıq. Yox, qətiyyən belə deyil. Biz sadəcə zaman-zaman biz öz zəif tərəflərimizi güclü tərəfə çevirməyə çalışmalı. Yəni bu W-nu içindəki komponentləri SS strengths-ə daşımalıyıq. Eyni ilə də bu threats təhlükələri biz daşımalıyıq hara fürsətlər arasında. Mən misal üçün öz timsalımızda söyləyəcəm. Prospect Cloud ERP adından bəlli cloud texnologiyası üzərindədir. Bizim üçün güclü tərəflər onların ibarətdir ki, biz cloud texnologiyasında ölkədə belə deyək, bu təminatı ərsəyə gətirən ən güclü, ən uzun təcrübəyə malik şirkətlərdən biriyik. İdarətini çoxunu aparan ən belə deyək ki, reputasiya sahib şirkətlərdən biriyik. Bizim zəif tərəflərimiz nə ola bilər? Zəif tərəflərimiz ola bilər ki, rəsmi mühasibatlıq, misal üçün şərt olaraq söyləyirəm, bizdə tam olaraq hələ ki öz əksini tapmır. Biz əsasən idarətin çoxuna yönəlik fəaliyyət göstəririk. Fürsətlər var. Fürsətlər odur ki, ölkədə misal üçün dövlət bir qərar verə bilər ki, bugündən artıq bütün bizneslər avtomatlaşmalıdır. Kağız üzərində, Excel üzərində heç bir əməliyyat aparılmayacaq. Vergi orqanları bunu qəbul etməyəcək. Bu bizim üçün bir fürsətdir. Yəni məcburi şəkildə bizneslər avtomatlaşmaya keçməlidir. Bir də var bizim threats təhlükəli tərəflər. Eyni məsələni tətbiq etsək ki, cloud texnologiyası ilə bağlı hər hansı bir ölkədə bir qorxulu bir hadisə ki baş versə, bu bizim demək təminatı təhlükə, yəni onunla bağlı fikirləri təhlükə sala biləcək bir komponent olmuş olacaq. Ona görə biz zamanla bunları daşımalıyıq güclü və müsbət tərəflərə. Pareto prinsipimiz var. Pareto 80/20 qanunudur. Yəni bizim gündəlik fəaliyyətlərimizin 20% bizim 80% nəticələrimizi əks etdirir. Bunu özünüz də müşahidə edə bilərsiniz çox rahatlıqla ki, misal olaraq nəzərə alsaq ki, siz bir deyək paltarlarınız arasında baxırsınız, sizin 10 dənə fərqli çeşiddə paltarınız var və mən təklif edərdim ki, bundan sonra bir bunu analiz edəsiniz, diqqət edəsiniz bu məsələyə. Gündəlik fəaliyyətlərinizdə, yəni sizin ümumi belə deyək fəaliyyətlərinizin 80%-ində əsasən 10 paltardan ikisini istifadə edirsiniz. Yəni yerdə qalan 8-ni isə çox az hallarda, nadir hallarda istifadə edirsiniz. Bu 80/20 qanunu və yaxud da digər adı ilə Pareto-dur. Və əlbəttə burada Pareto-nun prinsipi var, biznes proseslər, reqlamentlər, skript vəzifə təlimatları, KPI-lar bizim əsas effektivlik göstəriciləri, key performance indicator, yəni ümumiyyətlə, effektivlik dedikdə nə nəzərdə tutulur? Yəni, effektivlik
ona çatmaq üçün hansı addımlar atılmalıdır, hədəflərin reallaşması üçün hansı KPI-lər təyin olunmalıdır. Onları biz müəyyən edirik. Mən burayı sürətli keçirəm, çünki bugünkü mövzumuz əsas bu deyil. Sadəcə ümumi bir məlumat olması xarakterli daşıyır. Bu bir də son dönəmlərin ən aktual məsələsi. IQ bilirik, intellektual zəka bilirik, amma bir də bir emosional zəka var. Xüsusilə idarə etmə, menecment, satış, biznes qurmaq istəyən şəxslər bu emosional zəkanı və insanları danışıqla belə deyək, inandırmaq və yaxud da ki, onların fikirlərinə uyğun şəkildə öz fikirlərini qarşı tərəfə ötürmək məsələsini emosional zəka ilə rahatlıqla idarə edə bilərlər. Əlbəttə, bu zamanla baş verən bir prosedurdur və burada bir sıra məsələlər var. İnsan, belə deyək, bu bədən dilinə də biraz gedib çıxır, amma qətiyyən bunu manipulyasiya ilə qarışdırmaq olmaz. Yəni, emosional zəka manipulyasiya etmək demək deyil. Belə, bu bizim nəzəri hissədir. Mən istərdim ki, bu hissə ilə bağlı sizlərdən nəsə bir sual varsa, buyurasınız. Yaza da bilərsiniz chat bölməsinə və yaxud da ki, səsi açıb ünvanlaya bilərsiniz. Çox yaxşı olar ki, interaktiv keçsin ilk gündən ki, davamı da bu şəkildə geçsin. Belə yoldaşlar, sual varsa buyurun. Okey, görünən odur ki, sual yoxdur. O zaman biz davam edək. Sual yoxsa demək ki, hər şey qaydasındadır. İndi isə bizim nəzəri hissəyə keçirik. Prospect Cloud ERP, biznes idarə etmə təminatına. Ümumiyyətlə, biznes nədir? Biznes riskli fəaliyyətlər, yəni mənfəət əldə olunması istiqamətində atılmış riskli fəaliyyətlər toplusudur. Biznes bu deməkdir. Və riskli fəaliyyətlər olduğuna görə də biznesdə o riskləri aşağı salmaq, onun səviyyəsini aşağı indirmək, azaltmaq lazımdır. Yəni, kimsə söylüyorsə ki, mən riski aradan qaldıracağım, sizə yalan söylüyor. Çünki riski aradan qaldırmaq deyə bir anlayış yox. Sadəcə biz onu minimallaşdıra bilərik. Minimallaşdırma da nəyin əsasında olur? Dəqiq qərarlar və dəqiq hesabatlar, qərarlar hesabatlar nəticəsində verilməlidir ki, onların təsiri, effektivliyi də artmış olsun. Və bu Prospect Cloud ERP biznesin idarə olunması üçün kompleks bir həldir. Bugünkü mövzumuz əsasən ayarların köklənməsi olacaq və ümumi biznes məsələlərini danışacaq burada. Gördüyünüz kimi burada bir ekosistem var. Bizim burada yoldaşlardan var, hansı ki bizim komandan üzvləridir. Biz əsasən soyuq zənglər zamanı, təqdimatlar zamanı bu ekosistemin üzərində çox qalırıq. Bu nə deməkdir? Ölkədəki bizneslər var. Onlar əlbəttə ki, B2B segmentinə aid olan, yəni biznesdir və onun müştərisi də biznesdir. Onlar bir-birlərinə məhsul satırlar, hərraz keçirdirlər, tenderlərdə iştirak edirlər. Onların aparıla bilməsi üçün bir platforma. Hansı ki, hər kəs bir yerdən, vahid yerdən məhsul da sata biləcək, kredit də götürə biləcək, dövlətlə bağlı münasibətlərini də apara biləcək. Yəni, başqa bir yerə keçid etməyə ehtiyacı olmayacaq. Biznes deyiləndə, biznesdəki o bütün o komponentlər ki var, hamısı prospektin tərkibində öz əksini tapacaq. İstər onun ilkin registrdən, qeydiyyatdan keçməsindən tutmuş, işçi, əməkdaşların işə alınması, müştərilərlə münasibət kimi məsələlər. Bu gördüyümüz ekosistemdir. Bu mərkəzdəki bizim öyrənəcəyimiz, bu təlim ərzində öyrənəcəyimiz Prospect Cloud ERP biznes idarə etmə təminatıdır və onun ətrafında banklar toplaşıb, hansı ki bu təminatdan istifadə edən şirkətlər bank əməliyyatlarını, kredit əlaqələrini və s. ki, məsələləri ilə təminatın içində apara biləcəklər. Dövlət və münasibətlər var, Əmək Nazirliyidir, Gömrük Xidmətləridir, Vergi Münasibətləridir ki, bunları elə təminatın içində gedəcək. Və bir də bizim bu özümüzə məxsus 3 istiqamətimiz var. Bu B2B platforma, hansı ki, ProMarket adına verdiyimiz, yəni bizneslərin bir-birlə barter əməliyyatları, tender apara biləcək və söylədiyimiz məsələ. İşçi axtarış portalı, bunu artıq tanıyırsınız və sizlər elə böyük bir qisminiz orada müraciət eləmişsiniz, ProJobs. İndi təlim mərhələsində onun tam olaraq nə işə yaradığını görəcəksiniz. Normalda baxdıqda sadə bir işçi axtarış portalına bənziyir, digərləri kimi, Boss kimi, JobSearch kimi, amma biraz fərqlidir və üstün tərəfi var ki, o Prospect Cloud ERP-nin tərkibinə daxildir. Və bizim Promol var, bu da elektron kommersiya portalıdır. Ki burada prospekt istifadə edən şirkətlər öz məhsullarını ödənişsiz şəkildə, rahat bir şəkildə satışını elə birbaşa, yəni onlayn sifarişlərini oradan həyata keçirə biləcəklər. Bu bizim nəzəri hissə idi. Mən istərdim indi
proqram təminatımıza keçid edək və xüsusən də qeyd edim ki, yoldaşlar, siz özünüz də bu proqram təminatında qeydiyyatdan keçə bilərsiniz və təbii ki, keçməlisiniz inşallah ki, əməliyyatları da aparasınız paralel olaraq. Yekunda kiçik bir qiymətləndirməmiz olacaq ki, onun əsasında da iştirakçılərə rəsmi sertifikatlar təqdim olunacaq. Və belə deyək də, bugünə qədər 4 təlimimizdə təlimin yekununda işlə təmin olunan yoldaşlar da olub. Yəni, o baxımdan aktivlik göstərmək sizin üçün düşünürəm ki, çox faydalı olacaq. Çünki seçilən, fərqlənən yoldaşları biz çalışdığımız partner şirkətlərə əməkdaş qismində də tövsiyə edə bilirik. Yəni, bu hallar da var. Deməli, bu biznes idarə etmə təminatı. Biznesin funksiyaları var. Biznesin funksiyaları nədən ibarətdir? Bu, maliyyə prosedurlarının idarə olunmasıdır, insan resurslarının idarə olunmasıdır. Universitet belədik tələbələri bunu bilir. Ticari əlaqələrin, kommersiya əlaqələrinin qurulmasıdır və s. kimi. Bugünə qədər şirkətlər əsasən bunu kağız üzərində aparırdılar. Yəni, son deyək ki, 10 ilə qədər, hərsa 2010-2005-ə qədər kağız üzərində gedirdi. Və bu da nəyə gətirib çıxardırdı? Əsasən ona gətirib çıxardırdı ki, kağız itə bilərdi, hesabatlar doğru olmaya bilərdi, qaralama ola bilərdi və s. vilaxır kimi. Bu da dəqiqliyi aradan qaldırırdı. Amma sonradan Excel ortaya girdi, müxtəlif belə deyək, təminatlar ərsəyə gəldi. Baxın, bu Prospect Cloud ERP də o təminatlardan belə deyək, ən üst səviyyələrindən biridir ki, o prosedurları tamamilə avtomatlaşdırır ki, burada itki anlayışı yoxdur. Qərarlar dəqiqdir nəyə görə? Çünki hesabatlar var. Mən indi daxil olaram, siz rahatlıqla oradan qeydiyyat batınından istifadə edərək özünüz qeydiyyat edə bilərsiniz, amma hər kəs öz adını və qarşısına təlim sözünü qeyd etsin ki, bizim əməkdaşlar aktivləşdirəndə onların hesabını bilinsin, yəni müştərilərlə qarışmayansınız siz. Bugünkü mövzumuz tənzimlənmə hissəsidir, köklənmə hissəsidir. Bildiyiniz kimi, istənilən bir təminatda köklənmə, tənzimlənmə, parametrlərin tənzimlənməsi deyə bir anlayış var. Yəni, biz telefon aldığımızda belə onu öz məntəqəmizə, öz xüsusiyyətlərimizə uyğun tənzimləyirik. Dil seçimini edirik, Gmail qeyd edirik, e-poçt ünvanını qeyd edirik, time zone müəyyən edirik və s. bilaxır kimi. Proqram təminatında da bu şəkildədir. Amma buradakı tənzimlə biraz fərqlidir. Nə baxımdan fərqlidir? Çünki bizneslə bağlı tənzimləmələrdir. Ümumiyyətlə, bir biznes qurarkən biz nələri müəyyən edirik, nələr bizə maraqlı olur? Və bizim fəaliyyətimiz əsasında nələr olacaq, onları öncədən bir kağız üzərində, bir belə deyək də, sənəd üzərində hazırlamalıyıq. Təsəvvür edin, yeni bir biznes qurursunuz. Burada iki yoldaşların çoxusu gənclərdir. Ola bilsin, hər kəsin düşüncəsində, beynində bir yerdə biznes, gələcəkdə biznes quracam deyə bir anlayış var. Yəni, bir çoxumuz onu fikirləşir həmişə. Amma biznes qurarkən biz neynəməliyik? Öncə, hansı segmentdə olacaq bizim biznesimiz, bayaq söylədiyimiz? Hansı modeldə olacaq? B2B mi olacaq, B2C mi olacaq? Onu müəyyən edirik. Ondan sonra ümumiyyətlə biz biznesi belə deyək, kimə xidmət göstərəcəyik, nə satışını həyata keçirəcəyik, fəaliyyətlərimiz nədən ibarət olacaq. Bunları da bildik və müəyyən etməliyik ki, o fəaliyyətlər əsasında mənim pul vəsaitlərim, kassa münasibətlərim necə olacaq? Düşünək ki, bir xaricdən məsul ixal edən bir şirkət var. Yəni, çox böyük ehtimal ki, onun kassa münasibətlərində xarici valyutada öz əksini tapacaq. Məzənnə dəyişiklikləri, valyutanın dəyişməsi kimi məsələlər həmin biznesə təsir göstərəcək. Ona görə öncədən sistemdə də bu belə tanıdılmalıdır. Və bir də düşünək başqa yerli bir biznes. Yalnız yerli Azərbaycan daxilindəki şəxslərə, bizneslərə məhsul satışı ilə məşğuldur. Düzdür, o demək deyil ki, yerli bizneslərdə xarici valyutadan istifadə olunmur. Sadəcə biz daha bəsit formada gedirik ki, daha rahat şəkildə anlamış olaq. Həmin bizneslərdə də daha çox yerli valyutadan, AZN-dən istifadə olunur. Amma hər iki biznesdə, istər xaricdən ixal edən biznes olsun, istər yerli biznes olsun, əsas valyuta deyə bir anlayış var. Okey, mən xaricdən məhsul ixal edirəm, Rusiyadan mal gətirirəm və rublla gətirirəm. Amma mənim bu məhsulu satacağım ölkədə valyuta nədir? Manat. Və mən rublu ekvivalent etməliyəm, məzənnəsini manata görə təyin etməliyəm ki, yerli bazarda qiymət strategiyam uyğun gəlsin. Sistemdə də nə edirik? Kassada biz təyin edirik ki, bizim hansı valyutalarımız olacaq. By default gördüyünüz kimi bir neçə valyuta burada var. Amma deyirik ki, yox, bizə bu valyutalardan fərqli bir valyuta lazımdır. Sistem köklənəndə yeni bir biznes açmışıq şərti olaraq. Deyək, ABŞ-dan hər hansı bir məhsul gətirəcək. Ona görə də bizə dollar maraqlıdır. Nə edirik? Buradan dolları seçirik
və əlavə edirik biz bura. Görək, United yazsaq gəlirmi? Gəlmir. Dollar yazsaq necə? Okey, hər hansı birini seçək, təsəvvür edək ki, dollardır. Və onun məzənnəsini qeyd etməliyik. Yəni, dollar bizim əsas valyutaya görə məzənnəsi nədir? Dək 1.70-dir. Və bu, hansı tarixdən qüvvəyə minəcək? Ola bilsin ki, başqa bir misal üzərindən keçək. Prospektdə mən bugün keçmişəm, amma biznes fəaliyyətimi 20 ildə aparıram. 20 ildə bir biznesiniz var, Excel üzərində aparmışsınız, kağız üzərində aparmışsınız və bugün prospektdən istifadə etməyə başlayırsınız. Və söylüyorsunuz ki, mən istəyirəm ki, öncəki əməliyyatlarım ki, var idi, mən 5 il öncə Excel üzərində yığmışam əməliyyatları, onu da sizin təminata işləyim ki, mənim məlumatlarım daha maraqlı görünsün. Maraqlı demək, daha dəqiq olsun. Ki, mən onun əsasında qərarlar verim. Görün, 5 il öncə verdiyim qərarlar doğru mu olub, yanlış mı olub deyə. O zaman biz artıq burada nə edirik? 5 il öncəki məlumatları işləmək üçün valyutanı 5 il öncəyə təyin edirik. 5 il öncə ola bilsin ki, manat nə idi, dollar nə idi? 0.78. Mənim əməliyyatlarım ondan baş verir. 2015-də devalvasiya oldu, keçdi nəyə? Oldu deyək 1.70 oldu. Burada biz valyuta münasibətlərini tənzim edirik. Müəyyən edirik ki, hansı valyuta bizdə əsas valyutadır, hansı valyuta əsas deyil. Baxız, mən burada bunu seçsəm, əsas valyuta olaraq, gördünüz, Russian Ruble seçdik. Avtomatik olaraq digərləri əsas valyuta olmaqdan çıxdı. Mən də AZN-i seçsəm, dəyişəcək. Aktivdir mi, aktiv deyil mi? Bu da onun istifadə olunub olmamasına gətirib çıxardı ki, hansı ki, əməliyyatlarda biz indi qarşıda görəcək, əməliyyatlarda istifadə edirik mi, yoxsa etmirik mi? Bu hissələr biraz ola bilsin ki, belə deyək də, tanış gələ bilir sizə ki, bütün təminatlarda var tənzimləmə hissəsi və biraz da ola bilsin sıxıcı görünə bilər, amma çox vacib bir nüansdır ki, siz öncə biznes qurarkən bunlar yəni sistemə tanıtmaq deyil iş. Əsas məsələ odur ki, bu anlayışları biz bilmiş olaq ki, istər sistemlə işləyəndə, istər hansı bir startup yeni layihəyə başlayırıq, o zaman bu məlumatlar bizə ümumi standartlar əsasında biznes qurmaq anlayışını ötürmüş olacaq. Sonra biz nə edirik? Kassa münasibətlərimizi tənzimlədik və hər şey qaydasındadır. Bilirik hansı valyutalardan istifadə edəcəyik, xaricdən məhsul ixal edəcəksə hansı ölkə olacaq, əsas valyutamız nədir, məzənnəsi nədir və söylürük ki, bizdə çalışacaq olan əməkdaşlar hansı vəzifələrdə olacaq. Bu da yenə biznes fəaliyyət göstərdiyin segmentdən segmentə dəyişir. İki dənə şirkət götürək. Biri təsəvvür edin ki, restoran xidmətləri göstərir. Digəri isə deyək ki, bina tikintisi, layihələndirmə ilə məşğuldur. İndi oradakı vəzifələri bir müqayisə edək. Düzdür, hər ikisində oxşar vəzifələr var. Deyək ki, hər ikisində mühasib var, hər ikisində HR var, hər ikisində CEO var. Amma hər ikisində deyək ki, aşbaz bəlkə də yoxdur. Layihələndirmədə çox bir ehtimal ki, hansı outsource şirkətə veriblər, yeməkləri o gətirir. Və ümumiyyətlə, heç yemək vermir bəlkə. Amma restoran üçün aşbaz çox önəmlidir. Həddindən artıq çoxdur. Birində deyək ki, mexanik var və yaxud da birində deyək ki, usta var, hörgücü var layihələndirmədə. Amma restoran segmentində yoxdur. Ona görə biz fəaliyyətlərə başlamazdan öncə nə etməliyik? Müəyyənləşdirməliyik ki, bizim fəaliyyətimiz hansı istiqamətdədir və bu istiqamətdə bizə hansı pozisiyalar lazımdır, hansı vəzifələr lazımdır. Okey, etdikdən sonra nə edirik? Bunu sistemə tanıdırıq ki, növbəti əməliyyatlardır. HRM-in idarə olmasında, insan resurslarında idarə olmasında istifadə edək. Sadəcə yeni vəzifə deyərək adını qeyd edirik. Bura məlumat xarakterlidir və save edirik. Bunu da müəyyən etdik. Komissiya təşkilatlarından gedirsə söhbət, əlbəttə ki, biznes ilk başda söylədik, təlim öncəsində dedik ki, biznes nədir? Mənfəət əldə olunması üçün riskli fəaliyyətlər toplusudur. Mənfəət varsa, burada bir satış, komissiya proseduru var. Mənfəət fərqli ola bilər, düzdür. Yəni, mən mənəvi bir mənfəət əldə edə bilərəm, maddi bir mənfəətim ola bilər, amma biznesdən gedirsə söhbət 99%, hətta mən deyərdim 100% maddi mənfəətdən gedir söhbət. Və mən satış edirəmsə, yəni fərq etməz. Bəzisi deyə bilər ki, mən satışım xidmətdir, mənə ambara ehtiyac yoxdur. Yəni, mənim məhsullarımı saxlaya biləcəyim bir yerim olmalıdır. İstər fiziki, istər virtual olaraq. Çünki fiziki ambarımın nəticəsi virtualda öz əksini tapır və mən onu sistemə tanıtmalıyam ki, mənim o fizikidə gedən, zaten sistem nədir? Sistem odur ki, fizikidə baş verən prosedurları, deyək ki, mənim ambarıma 5 dənə qələm gəldi, mən 3 dənəsini satdım, 5 manat almışdım,
Amma hər birini 6 manatdan satdım. Ona görə nə oldu? Mənim 3 qələm satdığıma görə hərəsində 1 manat mənim gəlirim oldu, 3 manat mənfəətim var. Və bu proseduru biz sistemləşdirdik ki, o hesabatını 5 qələmdə asandır. Amma təsəvvür edin ki, 5 milyon dənə qələm satmışsınız və sadə deyil bu məsələ. 5 manata almamışdınız. O 5 milyonun 2873 dənəsini 2 manatlı qəpikdən almışsınız. Deyək ki, 2226 dənəsini 1 manat 30 qəpikdən almışsınız. Fərqli-fərqli qiymətlərə. İndi siz təsəvvür edin ki, oradakı mənfəətin çıxarılması necə baş verə bilər? Satanda da 5 dənəsini satmışsınız 2000 belə deyək 250-dən aldığınızdan 10 dənəsini satmışsınız 130-dan. Ona görə də sistem çox zəruridir, çox vacibdir. Və o məhsul ambara girəndə, o qələm ambara girəndə, dəyərlə girəndə, çıxanda onun çoxluğu hesabatı da hər hansı bir sistem üzərində getməlidir ki, bu da əsasən idarəetmə çoxluğunu aparan maliyyəçilər, mühasiblər, ambardarlar üçün önəmli olur. Və ona görə biz fiziki məhsullarımızın daxil olub çıxacağı ambarlarımızı müəyyən etməliyik. Ambarlarımızın nəyini müəyyən edirik, növlərini müəyyən edirik. Amma xidmət seqmentində bu belədirmi? Deyil. Xidmət seqmentində ambar deyə bir anlayış bir çox hallarda olmur. Nəyə görə olmur? Yenə bir misal üzərindən baxaq. Təsəvvür edin, siz qələm satırsınız və 5 qələm almışdınız, bayaqki misal kimi 3 dənəsini satdınız. Nə baş verdi? Sizin ambarınızdan və yaxud da ki, əlinizdəki qələmlərdən 3 dənəsi azaldı. Bir də düşünün ki, siz bir müəllimsiniz və 10 nəfər tələbəyə dərs deyəcəksiniz, riyaziyyat dərsi. Daxil olursunuz sinifə, dərsi deyirsiniz, o söylədiyiniz, ötürdüyünüz məlumatlar sizdən azalır mı? Azalır. Ona görə də xidmət tipli segmentdə çalışan bizneslərdə bir çox ambar anlayışı, bir çox halarda ambar anlayışı yoxdur. Amma əlbəttə ki, ictimai iaşə, o da bir xidmət segmentidir. Orada ambar var. Çünki onlar xidmət göstərmələrinə rəğmən ingredienti bir araya toplayır, bir yemək ərsəyə gətirir və onu müştərilərə təqdim edir. Burada azalma, artma deyə bir anlayış var. Ona görə o tipli, ictimai iaşə tipli xidmətlərdə bir çox hallarda ambar məsələsi olur. Yoldaşlar, bura qədər suallarımız var mı? Sual varsa buyuruz. Biz cavablayaq. Ümumiyyətlə, buradasınız mı? İşitə bilirsinizmi? Ayxan bəy, Samirə xanım, Aytaş xanım. Səsim gəlirmi? Bəlkə internet atmayıbmı ki mənim? Salam, səsiniz gəlir. Okey, tamam. Gəlir, gəlir, səs gəlir işte. Okey, əla. O zaman görünən odur ki, sualımız yoxdur. Ümidvaram ki, yoldaşlar, biznesə maraqlı yoldaşlar da ona görə də bu hissələrlə artıq tanışdılar. Ona görə çox da belə çətin deyil olar üçün. İnşallah indi daha maraqlı hissələr gəlir. Çünki, belə deyim də, bu hissə bizim üçün adətən buranı daha sürətli keçirik. Amma bu dəfə biraz çox üzərində qalmağı planladıq. Çünki növbət hissələrdə bizim suallarımız yaranmasın deyil. Ondan sonra inşallah bizdə başlayacaq müştəri münasibətlərinin idarə olunması, ambar təsərrüfatının özünün idarə olunması, ticarət, maliyyə, görsünüz, bunların hamısını biz keçmişik universitetlərdə tədris alarkən, xüsusən də biznesin idarə etməsi ilə məşğul olan və o istiqamətdə tədris alan yoldaşlar, logistikanın idarə olunması, burada audit xidmətləri var hesaba. Yəni, bunlar çox daha maraqlı və daha, belə deyək, həm də çətin hissələrdir. Ona görə bu hissələri biraz detallı bilməliyik. Ambar növlərimiz nədən ibarət? Ambar növləri odur ki, bu da yenə ilk başda qayıdırıq biznes segmentinə. Əslinə baxsaq, biznes özü çox çətin bir prosedur deyil. Sadəcə olaraq onu çətinləşdirən nədir? Xaotik hallar. Xaotik hal, yəni hər hansı bir hesabatımız düzgün getmir, düzgün qərar vermirik, ona görə bizim prosedurlar yanlış gedir və biznes iflası uğruyur. Və biz nə edirik? Başlayırıq özümüzü danlamağa ki, nəyə görə mənim biznesim iflası uğradı və ümumiyyətlə biznes çox çətin işdir, biznes qurmaq çox çətindir. Əslində belə deyil, sadəcə biraz daha diqqət tələb edir, biraz daha nəvaziş tələb edir ilkin versiyada. Və biraz daha dəqiqlik tələb edir. O ki, o 3-4 ki məsələ oldu, rahatlıqla istənilən bir kəs biznes qura bilər, amma ideya təbii ki, biznes ideyanın tapılması çox çətin bir məsələdir. Ambarların növləri nədir? Ambarlar müxtəlif ola bilər. Yəni, təsəvvür, yenə mən həmişə misal üzərindən keçirəm, çünki bu bizim müştərilərlə görüşlər zamanı, sahibkarlarla danışan zaman bu kimi problemlərlə qarşılaşırıq. Real bir keys söyləyəcəm. Təsəvvür edin ki, bir şirkət sahibisiniz. Həmişə sizi söyləyirəm, çünki bilirəm ki, gələcəkdə inşallah olacaqsınız. Bir şirkət sahibisiniz
Ve sizin şirketiniz o kadar büyüktü ki, hem bir dondurma istehsalıyla məşğulsunuz, hem de bir tekstil sənayeniz var. Yani bir paltar da istehsal edib satırsınız, sederek de. Hem de bir dondurma istehsal edib yayda satırsınız. Sadə bir sual. Yani bu iki məhsulun bir arada saxlamaq mümkündür mü? Çok basit bir sual. Mən sadece sizin dinib dinəmədiyinizi öyrənmək için istəyirəm ki bu suala cevap verəsiniz. Həm dondurma istehsal edirik, həm de bir tekstil sənayemiz var, paltar istehsal edirik. Bu ikisini bir arada bir yerde saxlaya bilərik mi? Çok xahiş edəcəm, çat bölməsinə hərdən yoxdan, plusdan, minusdan bir şeyler ataq. Xeyir deyir Həmidə xanım. Part-time adıyla qoşulan yoldaş kimdir? Adını bilmirik. Ama o da xeyir söylüyor. Okey. Digər yoldaşlarını da dinlədiyini zənn edirik. Hə, Xəlil bəy. Nərgiz xanım mümkündür deyə düşünür. Okey. Çox gözəl. Maraqlıdır əslində. Nərgiz xanım, necə biz onu saxlaya bilərik? Mümkünsə onu söyləsəniz. Mən elə fikirləşirəm ki, əgər düzgün idarə etmə olsa və necə deyim, o işlər iki yerə bölünsə, bir insan, yəni iki dənə tam ayrı-ayrılıqda deyil də, sadəcə idarə etməni ayrı başqa-başqa insanlara tapışırsa, məncə mümkün ola bilər. Okey. Doğru deyirsiniz, amma belə deyək, sualımız biraz başqa yöndə idi. Yəni, sual o idi ki, o iki məhsulu bir arada bir yerdə saxlaya bilərikmi? Çox bəsit idi. Amma siz söylədiyiniz çox tamamilə doğru bir şeydir. Adil bəy, sualımız belə idi ki, həm dondurma istehsal edirik, həm də bir paltar istehsal edirik. Onun ikisini bir arada saxlaya bilərikmi deyə. Mən sadəcə aktivliyin dinlənib dinlənmədiyini öyrənmək üçün bu sualı verdim. Nərgiz xanım, çox doğru vurğuluyursunuz nə baxımdan? Yəni idarə etmə baxımından çox doğru deyirsiniz ki, əgər düzgün bir strategiya, düzgün bir sistem qurulmuş olsa, nəinki iki biznesi bir arada aparmaq, hətta yüzlərlə biznesi bir arada aparmaq mümkündür. Tamamilə doğrudur. Amma misalımıza, sualımıza gəldikdə isə, yəni həm dondurmanı, həm də paltarı bir arada saxlamağımız məntiqən yanlış olar. Nəyə görə yanlış olar? Düşünək, dondurma soyuğu sevən bir məhsuldur. Yəni isti bir yerə aparsaq, əriyəcək, biz onu sata bilməyəcəyik. Amma digər tərəfdən tekstil sənayesindəki məhsulumuza baxsaq, o da daha çox quru yerləri sevir, nəmişlik ona belə də ki, ziyan gətirəcək. Ona görə də onu daha quru bir yerdə saxlamalıdır. Ona görə də sistemdə də öncə, necə ki, anbarlarımız fərqlənir, soyuducu anbarlarımız var dondurmanı saxlamaq üçün. Bir də nəmə və belə də ki, digər o kimi məsələlərə daha dözümlü, daha quru anbarlarımız var tekstil məhsullarını saxlamamız üçün. Bu baxımdan sistemdə də biz bunu ayırmalıyıq. Ayırmalıyıq ki, bizim soyuducu anbarımız nədir və bizim digər anbar. Bu fərqlidir. Yer üstü anbarı, yer altı anbarı, inventar, ictimai anbar, yük terminallar anbarı və s. Bilaxır biznesdən biznesə dəyişir. Biz sadəsindən getdik, onu biz anlamaq istəyirdik ki, bu prosedur nəyə görə bizə maraqlıdır. Demək, anbar növlərimizi də eyni qaydadadır. Yəni, burada gördüyümüz eyni qaydada saxlayırıq. Adını qeyd edirik, məsələ bitir. Və anbara daxil olacaq nəsə olmalıdır. Okey, anbarımız var, işçilərimiz var, kasamız var, amma hər şey var. Məhsul yoxdur ortada. Yəni, anbara nəyi daxil edəcək, onu müəyyənləşdirməmiş. Biz nə istehsal edəcək, nə satacaq, nə gətirəcək, onu müəyyən etməmiş. Və onu müəyyən edəndən sonra isə artıq nə baş verir? Məhsulun özünün spesifik nüansları ortaya çıxır. Misal olaraq deyək, eyni misal üzərindən gedirəm. Dondurma istehsal ediriksə, məhsulunuz dondurmadırsa, spesifik nüansı nə ola bilər? Vanilli dondurma ola bilər, şokoladlı dondurma ola bilər, onların çeşidləridir, bölüşdürə bilirik. Ölçü vahidinə görə dəyişə bilər dondurma, kilogramla satılanlar var, deyək ki, qutu ilə satılanlar var, ədədlə satılanlarımız var, onları qeyd edə bilirik. Başqa bir misala gedir, tekstilə getdik, ayaqqabı istehsal edəcəyik. Ayaqqabı nə ilə ölçülür? Yəni, mən ayaqqabı satsam, nə ilə satacağım? Kilogramla satmıram. Yəni, cütlə, ədədlə satacağım onu, amma onun özünün xüsusi bir ölçüsü də var. 42 razmer, 38 razmer, 35 razmer və yaxud da dərisinə görə dəyişən bir xüsusiyyəti var. Bu da o deməkdir ki, məhsullarımızın xüsusi parametrlərini sistemə öncədən nə etməliyik, tanıtmalıyıq. Bu da prinsip olaraq, buralara girmirəm, bu yaşıl batını harada görsək, bu əlavə et deməkdir, yeni parametr deyirik, adını yazırıq, bunu da özümüz biznesimizə görə müəyyənləşdiririk, sonra da məhsulları sistemə daxil edəndə nə edəcəyik, onlardan istifadə edəcəyik. Gəldik
önemli məqama, çünki satış prosedurunun başladığı bir hissə var. Xüsusən də bayaq söylədiyimiz modellərdən olan B2B bazarlar. B2B bazarlarda əsasən şirkətlər arasında bir müqavilə imzalanır və ondan sonraki prosedurlar, alış olsun, satış olsun və s. bilaxır kimi o müqavilə əsasında aparılır. Bir müqavilə deyil, bir neçə müqavilə imzalanır. Amma B2C-də bu belə deyil. Bu da elə B2B və B2C-nin fərqlərindən ibarətdir. Düzdür, bəzi istisnalar olur. Yəni, B2B-lər olur ki, müqaviləsiz çalışırlar. Bəzi B2C var ki, müqavilə ilə çalışır. Şərti olaraq söyləyirəm, siz gedib, deyək ki, bir mebel alacaqsınız, siz istehlakçısınız, şirkət deyilsiniz, qarşı tərəf şirkətdir, sizə satır və müqavilə ilə satır. Belə hallar mümkündür. Amma müqavilənin özlərinin növlərə görə, tiplərə görə dəyişir. Burada da biz müqaviləmizin tiplərini müəyyən etməliyik. NDA müqaviləsi, satış müqaviləsi, alış müqaviləsi, belə deyək, anlaşmalar fərqli-fərqli, müxtəlif şəkildə müqavilələrimiz olar. Bunu da qeyd edirik. Yenə də, baxın, burada növbəti modullarda istifadə etmək üçün. Və sonra nə edəcəyik? Bizim istifadəçi hüquqlarımız var. Baxsanız, bu hissə digərindən bura qədər gəldiklərimizdən biraz fərqlənir. Bu nədən ibarətdir? Nəyə görə fərqlənir və nəyə görə burada biraz daha fərqli yanaşma göstərməliyik? Gördüyünüz kimi buradakı bu modul dediyimiz ki, anlayışlar var. Modul əslində hərəsi biznesin bir istiqamətinin avtomatlaşdırılması deməkdir. Ticari, komersiya tərəfinin avtomatlaşdırılmasıdır. Maliyyə, mühasibatlıq tərəfi var, HRM tərəfi və s. bilaxı kimi. Amma əməkdaşlarımızın hər biri, mən şirkətəm, bu sistemi almışam, tətbiq etmişəm. Və mənim, deyək, bayaq kimi, sağ kimi, biz layihələndirmə işi ilə məşğuluq. Bina tikirik. Bizim ambarımız da var, bizim evləri satırıq, mənzilləri, biz pul da alırıq, insanların, əməkdaşlarımız var, idarə edirik. Amma onlar hamısı bu sistemə daxil olmalıdırlarmı? Baxın, istifadəçi hüquqlarında bunu müəyyən edirik. Userlar dediyimiz istifadəçiləri sistemə daxil olan şəxslərə səlahiyyət bölgüsü aparır. Düşünün, bizdə bir usta var, o bənnadır, o ümumiyyətlə sistem ona maraqlı deyil, sistemə heç girmək onun hüququ da deyil, biz ona səlahiyyət də verməmişik, ona maraqlıdır, gəlib kvadrat olaraq işini görəcək, günün sonunda ya ayın sonunda əmək haqqısını alacaq, gedəcək. Amma bir də düşünün, bizim bir mühasibimiz var, bu da bizim əməkdaşdır, digər usta da bizim əməkdaşıydı. Amma fərq odur ki, bizim mühasibimiz bu sistemə girməlidir. Nəyə görə? Ustanın əmək haqqısını o hesablayacaq, harada hesablayacaq, burada hesablayacaq. Ödənişləri o qəbul edəcək, haradan edəcək, burada edəcək. Bizim bir də satış menecerimiz var, mənzilləri satır, anlaşmaları imzalayır. O da sistemə girəcəkmi? Məntiqən girəcək, çünki ticarət var, çünki satışları o etməlidir, ambardarımız var. Amma deyək, ambarda bir fəhləmiz var, o ancaq daşıma işinə baxır. O sistemə daxil olacaqmı? Yox, baş ambardar daxil olar adətən ki, o daşınanları qeydiyyatına aparsın. Yəni, sistemə daxil olan şəxslərə user deyirik, sistemə daxil olmayan əməkdaşlarımıza nə deyirik? Sadəcə əməkdaş deyirik. Amma başqa bir konsept var, bu da odur ki, sizin userlar ümumiyyətlə sizin əməkdaş olmaya bilər. Misal olaraq, outsourcing xidməti var. Kənardan dəstək xidmət, kənardan göstərilən xidmət. Mən şirkətəm, amma mən mühasibatlıq bölməm yoxdur. Mən mühasibatlıq işimi X konsultant şirkəti aparır. O zaman mən nə edirəm? O X konsultant şirkətinin mənim işimi aparan əməkdaşı, o mənim əməkdaşım deyil, o şirkətin əməkdaşıdır. Mən ondan xidmət alıram yalnız. Amma onu haradasa bir yerdə, bir sistemdə aparmalıq. Mən nə söylüyürəm? Söylüyürəm ki, Ayxan bəy, siz gəlin, bu mühasibatlıq işlərini aparın mənim təminatımda. Məsələn, sizə rol təyin edirəm, user olaraq sistemə keçidirəz. Onu da nə edirik? Gözümüz müəyyən edirik. Burada yenə qrup deyirik, adını yazırıq mühasibatlıq bölməsi. Sonra gəlirik mühasibatlıq bölməsini buradan seçirik. Burada deyək ki, nə yazılıb? Financer yazaq deyək. Kilərdir. Onlardan hansını görməlidir, hansını görməməlidir, hansı tamdır. Yəni, tam odur ki, adam daxil olur, orada əməliyyat aparır, hər bir şeydə bilir. Gizlətmək odur ki, adından bəlli, ümumiyyətlə, o finance specialist, belə deyək, maliyyə mütəxəssisi adı altında
sistemə daxil olan şəxs ümumiyyətlə həmin hissənin varlığından, misal üçün anbar modulunun varlığından xəbəri olmayacaq. Görmək də odur ki, görür, yalnız görür, hesabat xarakteridir. Yəni, heç bir ora müdaxilə edə bilməz. Bunu da real bir şey söyləyək ki, daha asan olsun bizə. Baxın, belə bir məsələ var. Bir çox şirkətlərdə görürsünüz, əmək haqqı ödənişləri, payroll deyə bir anlayış var, əmək haqqı tabeli, əmək haqqının ödənilməsi, hesablanması. Bu, bir çox şirkətlərdə HR bölməsində olur. Amma bir sıra şirkətlərdə də mühasibatlıqda olur. HR-da olmasına rəğmən ödənişləri kimidir? Mühasibatlıq edir. Amma müdaxilə etməsi yoxdur. HR-dan hazır gəlir tabel, onun əsasında əməkdaşlar ödəniş gedir. O zaman biz nə edirik? Mühasibimizə payrollu, yəni əmək haqqı tabelini ki, onu öyrənəcəyik, o necə formalaşır, necə biz edirik, onu burada öyrənəcəyik. Ora yalnız görmək icazəsi veririk. Oradan görür, əməkdaşların pulunu ödəyir. Bu belə, məncə burada da sual olmaz, çətin bir şey deyil. Və bizim insan resursları modulumuz var. Biz insan resursları modulu vəzifələrlə qarışdırmayaq. İnsan resurslarında ümumiyyətlə bir sıra əməliyyatlar baş verir. Bu əməliyyatlar nədir? Məzuniyyət əmrlərinin verilməsi, ezamiyyət əmrləri, ezam olunma, əməkdaşımızın hər hansı bir yerə, məntəqəyə ezam olunması. Hansı ki, burada məqsəd nədir? Ola bilər ki, yəni bu ezamiyyətdə əsas məsələ şirkətin maraqlarının aparılmasıdır. Yəni təcrübə mübadiləsinə gedə bilər. Nəyə görə şirkət təcrübə mübadiləsinə göndərir? Gələcəkdə həmin əməkdaşdan daha faydalı istifadə üçün, yararlanmaq üçün bir görüşə gedə bilər və yaxud da ki, təlimə göndərə bilər şirkət onları. Bu ezamiyyətdir. Onların müxtəlif səbəbləri var və o səbəblər də qanunvericiliklə, əmək məcəlləsi ilə tənzimlənir və şirkət daxili nizamnamə ilə tənzimlənir. Onları sistemə tanıdırıq. Nəyə görə? Yenə həmişəki kimi sonradan istifadə edə bilməyimiz üçün. Məzuniyyət var. Təhsil məzuniyyəti, ödənişli məzuniyyət, ödənişsiz məzuniyyət, analıq, atalıq, bu kimi məzuniyyətlər var. Bu da yenə öncədən tanıdılır. İcazə səbəbləri nə ola bilər? Xitam səbəbləri. Nəyə görə mən işçiləri işdən çıxarda bilərəm? İşə gecikdiyinə görəmi? İxtisara düşə bilərmi? Sınaq müddəti bitərmi? Ona görəmi? Müəssisənin mülkiyyətçisi, yəni müəssisənin sahibi dəyişdi, başqa adam gəldi, söylədi ki, mən bu köhnə işçiləri istəmirəm, öz qohumlarımı gətirəcəm. Klassik Azərbaycan misal. Öz qohumlarımı gətirəcəm. Hamısını çıxarın at. Onda nə edirik? Müəssisənin mülkiyyətçisinin dəyişməsinə görə işçilərin əmək müqaviləsinə nə edirik? Xitam veririk. Və bunu da burada öncədən tanıdırıq bu səbəbləri ki, sistem başa düşsün, bilsin ki, nə edəcək sonra. Deməli, biz bundan sonra bildirişlərlə qarşılaşacağıq. Bu bildirişlər, notificationlar, ümumi bizneslər əlaqəli məsələlərdir ki, biz bunu qoşuruq Telegrama və bu bizim xüsusi tərəfimizdir. Hansı ki, bu istiqamətdəki yoxdur, belə deyək, bazarda bu istiqamətdə olan təminatlarda ki, baş verən bütün prosedurları sahibkar, biznesmen, bölmə rəhbəri nə edir? Telegram kanalında görə bilir. Mənim maliyyəçim burada pul qəbul etsə, nə olacaq? Mən bu sistemə girməmişəm, istirahatdayam, Bahama adalarındayam şərti olaraq. Bura girməmişəm, amma burada maliyyəçi iş görən kimi mənə Telegrama bildiriş gəlir ki, filan kəs pul qəbul etdi. Ora gələndə onu da real olaraq göstərəcək. Sonra sənədlərimiz var. Bu da yenə insan resursları ilə bağlıdır. Baxın, görürsünüz, insan resursları ilə bağlı çox nüansı var. Nəyə görə, yoldaşlar? Bu sistem tərəfini söylüyürük, amma bunun bir ümumi əsas konsepsiyasında, prinsipial tərəfini də deyək ki, biznesdə insan faktoru çox önəmlidir. Sistemləşmə də önəmlidir, amma sistemi gətirən, onun idarə olunmasına belə deyək də, dəstək göstərən insandır. Sistemi quran insandır. Ona görə biz əməkdaşlarımıza daim diqqətli yanaşmalıyıq, onların motivasiyasını yüksək tutmalıyıq, onların idarə olunması prosedurlarını daha dəqiq aparmalıyıq. Çünki insan özü bir kapitaldır, özü bir, belə deyək, resursdur və o resursu da səmərəli istifadə etmək lazımdır ki, mənfəət əldə edə bilək. Və təbii ki, bu tək mənfəətdən getmir söhbət. Şəxsi dəyərlərə də biz ora toxunuruq ki, onların da daim şirkət daxili korporativ mühitdə qorunması çox önəmlidir. Və ona görə də gördüyünüz kimi sistemdə belə, yəni prospektə daxil olanda belə, prospekt bizə nə deyir? Deyirsən, insanlar, resurslarını yaxşı idarə elə. Nəyə görə? Sənədlərimdə mən sənə insan resursları ilə bağlı sual verirəm. Deyirəm, məzuniyyətin prefiksləri nə olacaq? Prefiks nədir? Sənədin önündə yazılan. Misal üçün, məzuniyyət veriləndə M3001 və yaxud da ki, ProNet ya da PR3002. Onu soruşuram səndən. Ezamiyyətdə də eyni məsələdir, icazədə də eyni məsələdir. Səndən soruşuram ki, sənin vəzifələrin, əməkdaşların kimlər olacaq? Səndən soruşuram, istifadəçilərin kimlər olacaq? Səndən soruşuram, sifarişini aparan kuryerlər, ambardarlar kimlər olacaq? Yəni, mən sənə bir
mesaj ötürürəm ki, əməkdaşlarını yaxşı idarə edin. Və bizim sifariş tənzimlənməsi, buralar çox belə detallı giriləcək mövzular deyil, ona görə çox qalmıram burada. Sifariş tənzimlənməsi bizdə çox maraqlıdır və çox belə deyək detallı bir mövzulardan biridir. Sifariş özü bir prosedurdur ki, sifarişin müştəri tərəfindən verilməsindən tutmuş, onun icra olunub sifarişçiyə çatdırmasına qədər. Normalda biz özümüz sifariş verəndə onu hiss etmirik. Yəni düşünün bir pizza sifariş verirsiniz. Sifarişi verdik, üzərindən yarım saat keçdi, pizza qapıdadır, aldıq. Məsələmiz bitdi. Amma bir onun bəkinə arxa fonuna bir baxsaq, sifarişi biz verəndə o sifarişi bizdən qəbul edən bir operator var. Bir xanım açır, nə sifariş verəcəksə, onu bir qeydiyyatına aparır bir yerdə. Sonra onu ötürür, deyək, o sifarişi hazırlayan bir aşbaza. Aşbaz o baxır, ona görə hazırlayır. Aşbaz bizim misalda ambardar olacaq. O hazırlayandan sonraki, o peşdən ki çıxartdı, nə edir? Ötürür, zəng vurur, deyək ki, filan kəs, ya bunu apar, çatdır filan yerə. O da gəlir, götürür, yolda deyək ki, siftaforda dayanır, iyisi tutur onu, biraz götürüb yemək istəyir, yiyə bilmir, gətirir, bir türlü çatdırır sizə. Bu, gördüyümüz kimi, uzun bir prosedur. Amma biz onun asan hissəsini görürük. Amma bu təminat biznes avtomatlaşdırdığı üçün o çətin proseduru aradan qaldırır. Biz nə edirik? Sistemə girəndə bizdən soruşur ki, sənin ambardarların kimlər olacaq? Yəni, sifarişi qəbul etdin, onu hazırlamaq üçün kimlər qəbul edəcək? Mən operator sifariş qəbul etdim, nə istəyirsiniz? Ayxan bəy söylədi ki, telefon istəyirəm. Okey, telefon istədi. Mən onu kimi ötürəcəm, telefon bizdə varmı, yoxmu deyə. Ötürürəm ambardarlara və ambardar əlavə etdirəm, istifadəçilərdən gəlir. Bura çox girmirik, istifadəçi modunda danışacaq buranı. Ekspeditorlarım kimlərdir? Mənim o kuryerlərim deyək kimlərdir? Çatdıran şəxslər kimlər olacaq? Onların istifadəçilərinin adını seçib qeyd edirik bura. Və operatorlarım, yəni bunu qəbul edən şəxslər kimlərdir? Onları qeyd edirik. Və sonra bunların axınını tənzimləməliyik. Yəni, sifarişimiz gəldi. Bunlar ola bilsin, qaranlıq qala bilər. Biz o hansı ki modullarla əlaqəli hissələr var. Oralara gəldikdə yenidən təkrarən qısa bir 5 dəqiqəlik bu hissəyə ekskursiya edəcək. Yeni sifariş gələndə bunu kim qəbul edə bilər? Operator qəbul etməlidir mi, yoxsa admin qəbul etməlidir? Yoxsa hər ikisi kimi qəbul edəcək? Burada mənimdik operator kim idi? De ki, yeni gələndə buradakı şəxslər, bu 3 şəxsə gələcək. Bunlar qəbul etdi, ötürəcəklər bunu icra olunmağa, ambardara. O zaman seçirik ki, ambardar edəcək bunu və yaxud da ki, bəzi şirkətlərdə deyək, ambardar yoxdur. Ümumiyyətlə, zəngi qəbul edirəm, telefon aldılar məndən, alo, mənə J2 lazımdır, okey, baxıram vitrinə, J2 varmı, yoxmu, cavabını verirəm və yaxud da ki, varsa, kuryerə verirəm, aparıb çatdırır. Nə etdim mən? Operatorluq işini də gördüm, ambardarlıq işini də gördüm. O zaman onu da seçə bilərəm ki, hər ikisi mənə baxır. Ekspeditorları mən edirəm ki, kimlərdir? O da buradakılar gələcək. Yəni, çatdırılmaya ötürəndə ekspeditor mu aparıb çatdıracaq? Yoxsa ambardar ilə özü də aparıb çatdıracaq mı? Operator özü də aparıb çatdıracaq mı? Onu mən edirəm. Və ekspeditorlar mən tərəfindən təyin edilsin deyə bir anlayış var. O nədir? Mənim ola bilsin 5 dənə ekspeditorum var və mən deyirəm ki, sifariş mənə gəldiyi zaman mən ekspeditora ötürəndə, kuryerlər ötürəndə ekspeditor, kuryer əslində eyni anlayışı burada ötürür. Hər birinə gedəcək. 5 nəfərin 5-inə də bu sifariş gedəcək. Kim ilk götürsə, o da aparıb təhvil verəcək. Və yaxud da deyirəm, yox, mən tərəfindən təyin olsun. Mənim 5 dənədir, mən istəyirəm ki, bunu Ramiz bəy aparsın. Və mən onu ötürəndə soruşsun sistem məndən ki, kim aparsın bunu? Onu təyin edəcəm orada. Təhvili kim verəcək, bitmiş sifarişləri kim təsdiqləyəcək və imtina etmə kimə məxsusdur? Nəsə sualımız var deyəsən burada. Mikrofon açıldı, kimdəsə. Sual var mı yoldaşlar? Yoxsa mənə meylə gəlir, nəsə bir xışıltı var. Okey, gəlç sual yoxdur. Onda davam edirik. Demək, bu hissədə bizə aydındır və bir də bunun bir zəng tənzimlənməsi hissəsi var. Aha, sual yoxdur, söylənilir. Tamam, o zaman davam edək. Bir də bunun bir zəng tənzimlənməsi hissəsi var. Gördüyünüz kimi, bu da call center-la bağlıdır. Onu da biz eyni sifarişlərdə necə edirsə onu müəyyən edirik ki, zənglər, operator, hansı da operatorlarımız olacaq, supervisorlar. Supervisor operatorlara nəzarət edən şəxslərdir. Onlar kimlər də ibarət olacaq, gələn zəngləri kimlər icra edəcəklər. Baxın, biz şirkətlərə, taksi şirkətlərinə zəng vurduğumuz zaman bizdən
nə deyir? Deyir, ya daxil nömrəni bilirsinizsə, plan yığın və yaxud da ki, hətta gözlüyün və s. bir axır ki, məsələ. Və onları bu IVR dediyimiz hissə ilə tənzimləyirik. Səsləri yazırıq, bura əlavə edirik ki, zənglər gəldiyi zaman o səslər gələcək. Azərselə, Baxselə zəng edəndə çox böyük ehtimal işitmişsiniz. Plan bölmək üçün 1-ə basın, operatora qoşulmaq üçün 0-ə basın və s. bir axır kimi. İş rejimlərini müəyyən edirik, hansı günlər bayram günləridir, hansı günlərdə geliş vaxtıdır və bu geliş vaxtlarında hansı səs yazıları gələcək. 6-cı gündə geliş vaxtı zəng vurmuşsunuz Baxselə. Söyləyir ki, bugün işləmirik, zəhmət olmasa növbəti həftə ilk günü əlaqə saxlayın. Müraciət növlərini, zənglər nə ilə bağlı gələ bilər? Şikayət ola bilər, məlumat istəyə bilərlər, sifariş verə bilərlər. Bu istiqamətlərdə zənglərimiz gələ bilər və biz bunları müraciət növ olaraq sistemə tanıdırıq ki, operatorlarımız açanda ondan istifadə edə bilsinlər. Və bizim əlbəttə burada yekunda operator qrupları var. Operator qrupları, operator bildiyimiz zəngləri qəbul edən operatorlardan söhbət gedir. Onlar bir qrupa bölünürlər. Bir neçə nəfər, 3 nəfər bir qrupda fəaliyyət göstərir, 4 nəfər bir qrupda fəaliyyət göstərir. O qrupa gələn zəngləri biz müəyyənləşdirmişik və orada deyək ki, kimsə açmayanda növbətisinə keçəcək. Offlayn olma səbəbləri var. Deyək ki, mən operatoram, amma indi yerimdə deyiləm. Nə səbəbə görə yerimdə deyiləm? Onu sistemə öncədən tanıdıram ki, mən deyək ki, nahar fasiləsinə görə 12-dən 1-ə qədər yerimdə deyiləm. Və 12-dən 1-ə qədər sistem öz avtomatik nahar fasiləsi verəcək mənə. Yəni, bu da mənim sonradan hesabatlarımı əldə etməyimə şərait yaradır. Belə yoldaşlar, bugün danışacağımız mövzular bunlardan ibarət idi. Düzdür, biraz ümumi məsələlərdir və biraz belə deyək, ola bilsin ki, bugünkü mövzularımız biraz yorucu kimi görünə bilər, amma əlbəttə ki, maraqlı hissələr qarşıda bizi gözləyir. Gördüyünüz kimi qrafiklər var, burada belə əlaqələr. Hətta mən sizə deyim ki, Telegram kanalı, işçi axtarış kimi məsələləri biz burada müzakirə edəcək. Mən çox xahiş edərdim ki, sualları alaq. Mümkün deyil ki, sualımız olmasın. Ümumiyyətlə, təkliflər, suallar, istəyərdim fikirlərinizi bölüşəsiniz. Sual olmaya da bilər, yəni təklif də verə bilərsiniz. Nəysə bir şey söyləyə bilərsiniz ki, təminatla bağlı və yaxud ümumiyyətlə bu söylənən məsələlərlə bağlı. Bəlkə birinizin bir startup ideyanız var, biznes ideyanız var, onunla bağlı bölüşəsiniz bizlə. Buyurun, buyurun Ayfəs xanım. Hələ maraqlı hissələr qarşıdadır ona görə inşallah yeni mövzular olacaq. Okey o zaman. Təşəkkürlər, minnətdarıq. Təşəkkürlər. Okey, əgər təşəkkür edirəm Adil bəy, minnətdaram. Hə, sual yoxdursa, onda biz nə edək? Bizim bir ənənəmiz var. Yoldaşlar plus atırlar. Biz əmin oluruq ki, hər kəs dinləmiş olur. Ona görə mən xahiş edəcəm, sual yoxsa onda pluslarımızı ataq və bugünkü görüşümüzü yekunlaşdıraq. İnşallah növbəti görüşümüz, belə deyim, sabah yox, birisi gün, ayın 26-sına təsadüf edəcək. Bəli, eyni saatda görüşəcəyik, 21.00-da, 20.45-dən linkimiz aktiv olacaq və bu görüşün rekordu da elə qrupda paylaşılacaq sizinlə. Əlbəttə, çox diqqətli olaq, çox maraqlı mövzular bizi gözləyir və əlbəttə ki, yekunda bu danışdığımız hissələrlə əlaqəli belə deyək, kiçik bir, çox kiçik qiymətləndirmə testimiz olacaq. Yəni, narahat olmayacaq. Əsas məsələ odur ki, siz burada nəsə öyrənə bilərsiniz və biz də sizə nəyisə öyrədə bilək. Ki, öyrətmək deməyim, nəyisə ötürə bilək. Ki, bu əsasən ölkəmizdəki bizim bir sosial bir öhdəliyimiz var. Yəni, biznes inkişaf etməlidir. Ölkəmizdəki biznes sferası böyüməlidir. Bu da gənclərdən asılıdır. Yəni, gənclər innovativdirlər, innovasiya meyillidirlər, onlar daim inkişaf etmək istəyirlər. Və inkişaf etmək istəyirlərsə, demək yeni fikirləri var və o fikirləri reallaşdırmaq üçün necəsə dəstək olmaq lazımdır onlara. Biz də Pranet şirkəti olaraq həm sahibkarlara, həm ümumiyyətlə tək gənclərdən getmiş söhbət, bugün bizim təminatdan istifadə edən yetəri qədər belə deyək də yaşlı nəslin nümayəndələri var. Onlar hətta gənclər qədər avtomatlaşmaya maraqlı olduqlarını söyləyirlər və belə deyək də bunun gətirdiyi faydaları bilirlər, önəmsəyirlər. Ona görə düşünürəm ki, hər kəs üçün faydalı olacaq. İnşallah yekunda sertifikatlar sizə təqdim olunacaq və aktiv yoldaşları da biz partnyor şirkətlərimizə tövsiyə edəcəyik. Yəni, belə bir ehtimal da var. Bugünə qədər 5 təlimdən hadisə bir
6-7 bizim iştirakçı aktivliyinə görə seçilib müəyyən şirkətlərə tövsiyə olunub. Hətta bizim öz şirkətimizdə belə işlərə, işə başlayan əməkdaşlarımız olub, təcrübə proqramı ilə davamlı şəkildə. Yəni çox böyük bir perspektiv var. İnşallah hər birinizə faydalanmağı mən tövsiyə edirəm, təklif edirəm ki, inşallah da belə olacaq. Təşəkkürlər qoşulduğunuz üçün minnətdaram. İnşallah növbəti görüşdə görüşmək ümidi ilə. Sağ olun, təşəkkürlər. Bəli, bəli Yusuf bəy, eyni qrupda paylaşılacaq. Sağ olun, təşəkkürlər.